Selam aleyküm, hardayam. Hökmeli Qobu yolundayım. Gelmişim dibdən düz yolun qırağında ev çekmeye. Qiyməti de çok münasibdir. Yoldan birinci evdir. Evde ne axtarsın vardı? 3 sotun içindədir. 100 kvadratdır ovun evde. Asfaltın düz qıba. Rev baratı koydun, açdın qapıyı. Promo çölü atırsan da oturma işler ürün istedir. Sıx ki evde bir tane tanış olaq. 3 sotun içerisindədir. Yani obyekti yerdə. Qabağına bir tane obyekti gözünsün. Yani ne ürün istedir eləyə bilərsən. Qiyməti de çok münasibdir. Torpağın qiymətinə satır. Yani yerine göre bak, kolonlara bak, 3 tane kəmər var evin. Alt, orta, üst. İndi bu da kim eləsin kəmər tökür? Heç ki. Heç ki. Deməli 3 sotun içindədir. Bak buradan bak. Obyekti tik buradan üz oyana. Yani ne ürün istedir tikebilirsin de. Qiyməti münasibdir. 100 kvadratlıq evdir. 3 otağa düzeldilib. Ama istesin proyekti dəyişib 4 otağı da eləyə bilərsən. Yani buradan bir tane baxaq. Evin içerisine. Çıxıb lap yaxından baxa bilməyəcəm. Baxın, qiymətini deyəcəm, baxın, yani dikilişinə baxın, evin qiyməti, evin qiyməti nə az nə çox, 28 min manatı real puldan gəl, endirim də eləyəcəm sənsin, çox yox ha, böyük, möhtəşəm endirim yox, normal endirim eləyəcəm, obyekti yerdir, sağ ol.